Hər vaxtınız xeyir olsun, dəyərlilər izləyicilər. Bu gün sizinlə mən 8-ci sinif ingilis dili vəsaitindən 4-cü bölmənin B variantını işləyəcəm. Gəlin öncə mətnimizi oxuyaq, daha sonra mətnə əsasında verilmiş sualları cavablandıraq. Trees have birthdays too. Ağacların da doğum günü var. Also a tree can't talk. We can still find out how old it is by looking at the end of a tree that has been cut down. Baxmayaraq ç ağaclar danışa bilmir. Biz onların kəsilmiş hissəsinə baxmaqla onların yaşını tapa bilərik. As new wood grows inside the bark of a tree, the new tree becomes taller and wider around. Yeni oduncaq ağacın qabığı daxilində böyüdüyünə, əmələ gəldiyinə görə ağaç hündür böyüyür və ə genişlənir. Each year one new ring of uh, wood grows making the trunk uh, tree trunk wider. Hər il yeni bir oduncaq halqa əmələ gəldiyinə görə, yəni oduncaq halqası əmələ gəldiyinə görə ə, bu ağacı, ağac ə, daha da genişlənir. Ağacın gövdəsi daha da genişlənir. The color of the new wood is usually a little different from the last year's ring of wood. Ə, təzə oduncağın rəngi adətən köhnə illərdəki oduncaqların rəngindən bir azcık fərqli olur. If we count these rings uh, on the end of a tree, we'll learn how old the tree is. Əgər biz halqaları saysaq, ağacın nə qədər yaşı olduğunu öyrənə bilərik. The role of trees in our life is great. Ağacların həyatımızdakı rolu böyükdür. A huge amount of oxygen is produced by trees. Böyük oksigen ehtiyatı ağaclar tərəfindən e, istehsal olunur. Deerly on the rich soil made of fallen leaves and trees. Onlar yarpaqların və ağacların töküldüyü zəngin torpaqlarda yaşayırlar. Yəni biz bilirik ki, torpağı zəngin edən nədir? Yerə tökülmüş yarpaqlar, ağac budaqları, onlar çürüyərək torpağa qarışır və torpağı zənginləşdirir və burada da həmin şeyi qeyd etmək istəyir. The trees in the forest help to make the air that we breathe. Meşələrdəki ağaclar bizə nəfəs aldığımız havani yaratmağa kömək edir. They are the miracle of nature. Onlar təbiətin bir möcüzəsidir. When people cut down trees, the area becomes a desert in some time. İnsanlar ağacları kəsdiyində ərazi e, bəzən e, səhraya çevrilir. Never forget that millions of species of plants and animals live in the forests, rainforests. Rain forest. Heç vaxt unutma ki Yağışlı meşələrdə minlərlə, milyonlarla bitkilər və heyvanlar yaşayır. Yəni milyonlarla bitki və heyvan növləri yaşayır. Species. E, Burda növ deməkdir və həm e, tək, cəmi eyni formada olan isimlərdən biridir. Careless attention to the rainforest will devastate vaults ecology. Diqqətsizlik meşələrə qarşı diqqətsizlik dünya ekologiyasına zərər verəcək. We need them and we must protect them. Bizim onlara ehtiyacımız var və biz onları qorumalıyıq. Keçək tapşırıqlara. The passage is mainly about. Mətn əsasən haqqındadır dayin haqqında producing oxygen oksigen istehsalı making air for breathing ə, nəfəs üçün hava istehsal etmək the rich soil zəngin torpaq ə, soil zəngin torpaq the role of trees in our life hə, ağacların həyatımızdakı rolu the role of fallen trees tökülən yarpaqların rolu burada nədən söhbət getdi ağacların həyatımızdakı rolundan ona görə də D variantı düzgün variantdır Complete the sentence. A tall plant with a wooden trunk and branches is hündür bitki. Yəni ağacdan olan e, budaqlarla, budaqları olan hündür bitki. Buna nə deyirik, nə deyirik biz? Ağac. Baxaq, bəndlərə: a e ring halqa, a leaf yarpaq, bark o e qabıq, a tree ağaç, oxygen oksigen. Təbii ki, burada olacaq a tree. A tall plant with a wooden trunk and branches is a tree. Choose the verb which is close in meaning to the verb to produce. To produce sözünə mənaca yaxın olan sözü seçin. To produce nə deməkdir? İstehsal etmək. Baxaq sözlərimizə. To forget unutmaq, to damage zərər vermək, to breathe nəfəs almaq, to create yaratmaq, to plant becərmək. Burda hansı olur? To produce sözünə, yəni istehsal etmək sözünə to create yaratmaq sözü e, yaxın mənalı ola bilər. Keçdik növbəti tapşırıq. Which pictures picture refers to the given definition? Hansı şəkil verilmiş mənaya uyğundur? ə e, aytdır. A large area of land without water and trees. Water or trees. E, susuz və ağacsız geniş bir ərazi. Biz buna nə deyirik? Səhra. Demək hansı variantdır? Səhra, A variantı. Desert ingiliscə səhra, desert. Keçdik növbəti tapşırığıma. Choose the false sentence. Səhv cümləni seçin. People shouldn't cut down trees. İnsanlar gələcə ağacları kəsməsin. Bu düzdür. It's quite easy to learn the age of trees. Ağacların yaşını öyrənmək kifayət qədər asandır. We can breathe fresh air with the help of trees. Biz təmiz havanı ağacların köməyi ilə, yəni ala bilərik. You can hardly see animals in the rainforest. Sən yağışlı meşələrdə Ə, çox az heyvan görə bilərsən. Demək olar ki, yəni heç görə bilməzsən. Hardly burada inkarlıq mənası bildirir. Cümləni inkarlıq ə, formasına salır. Yəni baxışda, ilk baxışda burada inkarlıq forması görünməsə də, hardly sözü özü cümləni inkar formaya salır. Yəni çətinliklə demək olar ki, heç yoxdur. E, bu cümlə yanlışdır. Mətnimizə deyir ki, e, yağış meşələrində müxtəlif növ heyvanlar və bitkilər yaşayır. If people stop damaging the rainforest, they will save nature. Yəni insanlar e, yağışlı meşələrə zərər verməyi saxlasalar, dayandırsalar, onlar təbiəti qoruyacaqlar, bu da düzdür. Demək, səhv variantımız hansı oldu? D variantı. Fill in the gap. Bu sözdə correct word to the world's ecology is our duty. Dünya ekologiyasını nəyinə məş bizim vəzifəmizdir? To protect to save iki bildən birini yaza bilərik bura to protect və yaxud da to save the world's ecology is our duty cross out the circles with the wrong information yanlış informasiyanın üstünə xətt çəkirik trees make the air clean ağaclar havani təmiz saxlayır yəni təmiz edir düzdür don't grow in the rainforests yağışlı meşələrdə olmur yanlışdır bu Demək ki, bu bu cümləmiz üstündən bir-bir xətt çəkək. Bu cümləmiz yanlışdır. Trees are the home of many animals. Ağaclar çoxlu heyvanların evidir. Düzdür. Trees increase the amount of CO2 in the air. CO2 karbon dioksid qazıdır. Yəni ki, karbon dioksidi ağaclar istehsal etmir. Əksinə, onu udurlar. Ona görə də increase yaratmaq, artırmaq deməkdir. Ona görə biz bunu üstünə xətt çəkirik. Produce oxygen. Oksigen istehsal edir ə bu düzdür. Have birthdays doğum günləri var, bu da düzdür. Demək 2 variant səhv oldu. Keçdik növbəti tapşırıqlara. What is the use of trees in our life? Həyatımızdakı ə, ağacların faydası nədir? Burada faydalar verilib. Əgər burdan yaxşı oxunmur, demək yazılıb remove carbon dioxide. Karbon, dioksid". karbon dioksidini uzaqlaşdırır radius erosion eroziyan azaldır prevents flooding yəni daşqınların qarşısını alır add oxygen oksigen artırır əlavə edir provides fruit meyvələri meyvə ilə təçiz edir yəni meyvə verir provide medicine dərmanla təçiz edir the match save our earth yerimizi e, planetimizi, yəni yer kürəsini qoru plant a tree ağac ək. Aşağıda verilən sözlər də bu anlama gəlir. İndi biz bunları e, qoyaq yerinə. What is the use of trees in our life? E, ağacların həyatımızdakı rolu nədir? Əhəmiyyəti nədir? Deyərik buna. E, müəllim cavab verir e, remove the trees remove carbon dioxide trees remove carbon dioxide reduce erosion prevent uh, flooding and uh, add the oxygen uh, cools our houses evlərimizi sərinləşdirir bunu bayaq demədim deyəsən provide medicine yani dərmanla təchiz edir və s. what do trees provide us with ağaclar bizi nə ilə təmin edir nə verirlər bizə e, yenə də ağacın üstündə verilmiş yazılardan deyə bilərik provides fruit and provide medicine. Yəni meyvə verir, evə dərman kimi istifadə edirik, dərman verir bizə. Növbəti səhifəyə keçək, dialoqumuzun davamı. Will people's life be in danger if trees don't reduce erosion or prevent flooding? Əgər Will people's life be in danger if trees? Əhə, əgər ağaclar eroziyanı azaltmasalar və ya daşqınların qarşısını almasalar, insanların həyatı təhlükəyə girər. Yes, of course. Albatta. We must uh, people, what must people don't to do damage the world's ecology? İnsanlar dünya ekologiyasına zərər verməmək üçün nə etməlidirlər? Nə etməlidirlər? İnsanlar bunun üçün They must protect the rainforests. Onlar e, yağışlı meşələri qorumalıdılar. They must protect nature. Onlar təbiəti qorumalıdılar. Cavab belə olar. Task 9. Match the two parts of the sentences and underline. Cümlələrin iki tərəflərini birləşdirin və xətlər çəkin. Any would in a word a a uh, cross inside the bark of a tree C variantı. 1-lə C uyğun gəlir, yəni yeni oduncaq ağacın qabığının içəri tərəfində əmələ gəlir. Some people some people cut down trees in the forests, məşələrdə ağacları kəsir. Many animals and birds uh, lose their homes, evlərini itirir. Ye, heyvanlar və quşlar evlərini itirir. It's necessary to protect life on the earth. Vacibdir ki, e, yer kürəsindəki həyatı qoruyaq. Yəni həyatı qorumaq vacibdir. Bu da 4-də B variantı düz gəldi. There are a lot of rare trees in the rainforests. Yağışlı meşələrdə nadir ağaclar var. Bu da 5-də A e variantına düz gəldi. Demək oldu 1 C 2 D 3 oldu. E variantı it's necessary 4 oldu. B 5 də oldu A e variantı. Keçdik növbəti tapşırıq. Həmçinin kimi yenə də S olacaq. E, Esse deyəndə ki, yəni sadəcə burada cavab veririk suala. Imagine that you have somebody cutting down trees. Təsəvvür elə ki, kimsə ağacları kəsir. What will you do? Nə edərsən? Write down your ideas, öz düşüncələrini, fikirlərini yaz. Mən öz fikrimi deyim. If I see somebody cutting down trees, I will warn him or her not to do it. If he or she doesn't follow my warning, I will inform the police about it. Yəni əgər mən eşitsəm ki, kimsə ağacları kəsir, mən ona xəbərdarlıq edərəm ki, bunu eləməsin. Əgər o mənim məsləhətimi, mənim sözümü qulağa asmasa, xəbərdarlığıma qulaq asmasa, mən bu haqqda polisə məlumat verərəm. Bu mənim fikrim, siz də öz fikirlərinizi yazıb qeyd eləyə bilərsiniz. Bu günlük bu qədər. Bu bizim 8-ci sinif ingilis dili dərslik vəsaitindən 4-cü bölmənin B variantı idi. Növbəti e, variantda C variantında görüşənədək, özünüzə yaxşı baxın. Hələlik.